Bir müddət əvvəl Türkiyədə həbs olunan Azərbaycanlı iş adamı Mübariz Mənsumovun köməkçisi Fidan Quliyevanın Facebook səhifəsində paylaşdığı yazını nəzərinizə çatdırır. Hər dəfə deyirdim ki, çox şanslı insanam, çünki Mübariz bəyin sayəsində dualar da qazanıram. Onun etdiyi xeyriyyə işləri əksər vaxtlarda mənim vasitəmlə həyata keçirilirdi. O, savab qazanıb, savab qazandırırdı. Bu arada Mübariz Mənsumovun doğma Miyənkü kəndinin gəncləri kəndə gələn yolun işıqlandırılması ilə bağlı müraciət ediblər. Onlar bildiriblər ki, bir çox kəndlərin yolları işıqlandırıldığı üçün bu, kəndə gələn yolun da işıqlandırılması insanların rahatlığını artırardı. Mənsumov düşünmədən bu iş üçün büdcə ayırdı. Onun növbəti təlimatı da bu yola işıq çəkilməsi ilə bağlı idi. Həbs edilməzdən bir az əvvəl göstərişlərini vermişdi. Hazırda vəsait ayrılıb, dirəklər qoyulub. Mənsumovun həbsi bu yol üçün çalışanları ruhdan salsa da, onlar gələn həftə artıq kabel çəkmək işlərinə başlayacaqlarını deyiblər. Çox qısa zamanda kəndə gedən yol işıqlandırılacaq. Ümid edirəm ki, çox qısa bir zamanda hər şey yoluna qoyulacaq. Mübariz bəyin düşdüyü qaranlıq yol da aydınlaşacaqdır. Nəzərinizə çatdırım ki, sözgedən yazılan Mübariz Mənsumovun köməkçisi Fidan Quliyeva öz rəsmi Facebook səhifəsində bir neçə dəqiqə bundan əvvəl paylaşmışdır.